Azərbaycanda tibb işçilərində koronavirus tapıldı. Bir saylı kliniki tibbi mərkəzdə çalışan 10 işçidə koronavirus aşkarlanıb. Məlumatı mərkəzdən təsdiq ediblər. Bildirilib ki, koronavirus testinin nəticələri müsbət çıxan 10 nəfərin tibb müəssisələrində müalicələrinə başlanılıb. Klinikanın 10 əməkdaşında koronavirus aşkarlanıb. Onlar arasında tibb bacıları, laborant və xadimələr var. Hazırda onlar müvafiq tibb müəssisələrinə yerləşdiriliblər.